Ey iman gətirənlər, qarşılıqlı razılıqla edilən alış-veriş müstəsna olmaqla, bir-birinizin mallarını haqsız bəhanələrlə yemeyin və özünüzü öldürməyin. Həqiqətən, Allah sizə qarşı çox mərhəmətlidir. Allah Teala bu ayədə çox önəmli bir məsələyə vurğu edir. Beləcə, bu ayə İslamın ən təməl etik prinsiplərindən birini əhatə edir. Ey iman gətirənlər, bir-birinizin mallarını haqsız yerə yemeyin. İşlədiyiniz saatlar haqqında yalan danışmayın. Misal üçün bir ofisdə işləyirsiniz və işlədiyiniz saatların sayına müvafiq maaş alırsınızsa, müdürünüzdən xəbərsiz iş saatlarınızı çay, kofi içməklə, oyun oynamaqla, mesajlaşmaqla, videolara və ya filmlərə baxmaqla keçirməyin. Bu haqda da yalan danışmayın, yalan işlətməyin. İllə ən təkunə ticarətən ən təradim minkum. Qarşılıqlı razılıqla edilən alış-veriş müstəsna olmaqla. Yəni bunu qarşılıqlı razılaşmaya əsasən etməlisiniz. Müdürünüzün sizin nə etdiyinizdən xəbəri olmalıdır və ya bu şeyləri etmək üçün ondan icazə almalısınız. Doğrudur, heç kəs iş saatının bütününü 100% məhsuldar keçirə bilməz. Və belə düşünə bilərik ki, saat 9-dan 6-ya can işləyəcəm, amma arada 40 dəqiqə fasilə verəcəm. Əgər iş saatı ərzində müdürünüz sizin nə ilə məşğul olduğunuzu bilir və bununla da razıdırsa, o halda bu normaldır. Çünki siz qarşılıqlı olaraq belə razılaşmışsınız. Yəni, arada istirahətə, çay içməyə icazə verir sizə. Ancaq icazə verdikləri şeydə aşırı getmək, bundan istifadə etmək, insanları aldadaraq pullarını almaq deməkdir. Başqa bir misal, satdığınız şeyləri olduğundan da dəyərli göstərməyin. Öz qazancınız üçün nə isə olduğundan dəyərli göstərməyin. Əgər bir mexaniksinizsə və ərazidə ən yaxın tapıla biləcək mexaniksizsə, bundan istifadə edərək gördüyünüz işin pulunu normadan artıq etməyin. Qarşınızdakı insanın maşını sıradan çıxıbsa, mühərriki işləmir, sürətlər qutusunda problem varsa və ya yağı axıdırsa, o məcbur olub sizə müraciət edəcək. Çünki qısa zamanda başqa birisini tapması mümkün deyil. Və beləcə siz də bundan istifadə edərək insanlardan artıq pul almayın. Əgər həkim isəniz, insanların ümidsizliyindən və çarəsizliyindən istifadə edib daha çox pullarını almayın. İnsanlardan bu şəkildə istifadə etməyin. Yalan üzərindən insanların pulunu yemeyin. Eyni zamanda ayədəki tərad sözü o deməkdir ki, hər iki tərəf qoyulmuş şərtlərlə razıdır. Bir əşya satırsınızsa, onun haqqında bildiyiniz hər şeyi olduğu kimi söyləməlisiniz. Onu sizdən alacaq insanların bunları bilməsi lazımdır. Əgər onlar aldıqları əşya haqqında hər şeyi bilmədən alırlarsa və bunun üzərindən siz daha çox pul qazanırsınızsa, bu, Allah Teala qatında qəbul edilməzdir. Əksərən mobil telefon və ya bu kimi digər şeylər alarkən çox səhifəli bir müqavilə bağlayırıq və çox fərqli səbəblərdən vergilər ödəyirik. Bu, batil ticarətdir. Çünki bunların çoxunu heç nə üçün ödədiyimizi də bilmirik və bunlarla əsla razılaşmırıq. Lakin onların hamısı 20-30 səhifəlik o müqavilədə yazılmışdı və siz də onu imzalamışsınız. Və müqaviləni təklif edənlər də bilirlər ki, insanların əksəriyyəti bu müqaviləni onsuz da oxumayacaq. Və bu da yanlış ticarətin bir növüdür. Bizlər müsəlman olaraq bir iş üçün müqavilə bağlayırıqsa, burada yanlışa yol verməməliyik. İnsanların pulunu yalan üzərindən yeməməliyik. Bu sadəcə işçinin müdürü ilə münasibətində deyil, müdürün də işçi ilə münasibətində önəmlidir. Müqaviləyə əsasən siz işçiyə müəyyən bir məbləğ ödəməyə razılaşmışsınız və müdür olaraq görürsünüz ki, işçiləriniz razılaşdığınızdan daha çox işləyirlər və ya razılaşdığınızdan daha çox iş verirsiniz onlara. Belə olan halda isə onlara daha artıq maaş vermirsiniz. Bu yanlışdır, işçinin haqqını yeməkdir. Və ya eyni işi görən iki fərqli işçinin birinə digərindən daha çox pul ödəyirsiniz. Çünki birinə qarşı hansısa simpatiyanız və ya qohumluq əlaqəniz var. Bu da yanlışdır. Bu doğru deyil, belə edə bilməzsiniz. Bunlar heç etik standartlara da uyğun deyil. İki insan eyni işi görür, amma siz birinə daha çox pul ödəyirsiniz, digərinə isə az. Beləcə, digərinin haqqını yemiş olursunuz. Budur antaradim minkum. Yəni, ancaq bir şərtlə bunu edə bilərsiniz ki, hər iki tərəf bu vəziyyətdən xəbərdardır, razıdır və xoşbəxtdir. Əks halda, bu işçinin haqqını yeməkdir. Budur bu ayənin gözəlliyi. Qarşı tərəfin sadəcə razı olması kafi deyil, çünki siz onu məcburiyyət qarşısında razı sala bilərsiniz. Beləcə o, bu vəziyyətdən xoşbəxt olmayacaq. Tərəflər şərtlərə razı deyilsə, bu, haqq üzərində qurulmuş müqavilə deyil. Ancaq müqavilə haqq üzərində bağlanırsa, artıq tərəflərin şikayət etməyə haqqı yoxdur. Çünki tərəflər şüurlu və aydın şəkildə müqaviləni imzalamağa razılıq veriblər. Uca Allahın bu qanununa əməl edərsək, idarə etdiyimiz biznesin, şirkətlərin və işçilərimizin daha uğurlu və gözəl həyatı olacaq.
Allah bu möhtəşəm ayəni öz biznes işlərimizdə haqqı ilə tətbiq edə bilməyi bizlərə nəsib etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.